Salam, xoş gördük. Hz. İsa'nın şübhəli şübhəsiz mövludundan 2018 il ötmüş 21-ci əsrdə olan yarım xaraba, yarım cənnət qoyulmuş Azərbaycan adlı ölkədə baş verən olaylardan danışıram sizə. Mətbuatımızın gününə həsr edirəm bu verilişi. Təəssüflər olsun ki, mətbuat günü var, amma mətbuatımızın günü yoxdur. Bir vaxtlar aynəsiz televizoru yandırmaq istəməyənlər indi o televizoru yandırmaq istəyir. Bildiyim qədərlə yuxarılar Mirşahinə analitika və araşdırma verilişi aç deyiblər. Mirşahin isə araşdırmanı araşdırma kimi başa düşüb ya da qarışdırma kanalı. İndi bu yarışdırma oyununda ya Qurban Məmmədova verən Allah ya da ki Mirşahinə. Demət deməyin, sonra bu adamların barışdırma prosesi gedəcək. Yaxşısı budur, Əli baba. Mən danışdırma. Çünki bu çamur yapışdırma oyununda kimin hansı mövqeyi və postu tutduğunu çox gözəl bilirəm. Hələ bəlkə də sənin bilmədiyindən də çox. Mətbuatımıza zillənən o qədər göz var ki, maşallah göz dəyməsin. Maraqlıdır. Görəsən bu növbəti jurnalistlər üçün tikilmiş binada jurnalistikaya yaxından uzaqdan əlaqəsi olmayan neçə nəfərə ev veriləcək? Deyəsən sualı səhv verdim. Elə isə bir qədər düzəliş edim. Görəsən bu binadan neçə jurnalist ev ala biləcək? Əşinə isə. Zaten bu xalq hər şeyə alışıb. Mən demirəm. Televizyonlardan biri belə deyir. Deyir ki, susuz da, qazsız da, işıqsız da yaşamağa alışmalıyıq. Ay sən öləsən. Sən qəllətmə elə söz verəndə danışarsan. Otur. Vallahlıq eləmə. Bir işsiz qala bilmədin. Alışıb yanırdın. Bəlkə də mən bilmirəm. Sən çoxdan alışdırmışlar. Hər neysə, dostun daha yaxşı bilər. Dünən mətbuat günü ilə əlaqədar qəzetlərə 1 milyona yaxın pul ayırdılar. Havadar qəzetindən tutmuş incir-mincir qəzetinə kimi hamısı bu zatdan yararlandı. Pul ayrılan qəzetlərin isə cəmi 3-4-ü fəaliyyətdə ola ya olmaya. Valla sizə qibdə edirəm. Gəncə hadisələri qarşıb Mingəçevirə, Mingəçevir qarşıb Sumqayta, Bakımış başsız qalıb siz də bu basa-basda yenə öz fırıldağınızdan qalmırsınız. Halal olsun. Siz nədə mənlə razı deyilsiniz? Mən sizinlə əsla razı deyiləm. Mən Qatır Məmmədin tələblərində heç bir qanunsuzluq görmürəm. Vicdanını itirmiş dövlət xadimlərini çoxdan işdən qovmaq lazım idi. Sizin işçilər xalqın dərisini soyurlar. Onlar heç kəsə məhəl qoymurlar. İndi bütün bunlardan sonra əlinə mikrofon kamera alıb, qəssab dükkanından vəsiqə düzəltdirənlər özünə jurnalist deməsin, neynəsin. O jurnalistə binasından ev alanların böyük bir qisminin də bunlardan heç fərqi yoxdur. Hansısa bir nazirə açıq-maçıq məktub yazıb həftəyə maliyyələşən insanların həmin o nazir işdən çıxdıqdan sonra düşdüyü vəziyyətini görəndə valla ürəyim ağrıyır. Bizi televiziyalara buraxmırlar. Daha doğrusu o televiziyalara falçı bayram-mayramı buraxırlarsa bizim orada nə işimiz var ki? Bəylər, gəlin 143 il əvvəl evini satıb qələm alanlarla 143 il sonra qələmini satıb ev alanları eyniləşdirməyək.